Değerli tamaşaçılar, hoş gördük sizleri. Canlı yayında siz değerli milletimizle birlikte olacak. Azadlıq Səsi programında söhbətləşəcəyik yenə də Sayın Çingiz Bey'le birlikte. Və əsas mövzularımızdan Güney Azərbaycan məsələsi bizim üçün hər zaman önəmli olan məsələlərdəndir və onun ətrafında gedən bütün o prosesləri biz Güney Azərbaycanda apardığımız Milli Azadlıq Hərəkatının gözüyle bakmaya çalışırız. Ve tabi ki bu proseslerde millet olarak meselelere nece yanaşmalıyız, onu gündeme getirmeye çalışırız. Erdoğan'ın Azərbaycan səfəri demek olar ki çok önemli ve tarihi bir səfər idi. Çox beklentiler var idi düşmənlər tərəfindən ki, artık Türkiye'ni o seçkidən sonraki proseslərdə yeni bir dövr gözləyir və artık Erdoğan hakimiyyəti olmayacaq və İran adlanan ölkə, qərb yönlü bəzi o rejimlər, Fransa kimi hoqqabaz hakimiyyətlər düşünürdüler ki, bundan sonra elimiz açık olacak, istediğimiz yerde at oynatacak vesaire. Bütün bunların hamısı Sayın Recep Tayyip Erdoğan'ın dediği kimi deyir, hamınız bir yerde gelin ama bir gələt eləyə bilməzsiniz. Hamısı bir yerde gelmeye çalıştılar, hücum etmeye çalıştılar ama bir gələt eləyə bilmədilər ve biz gördük ki, Recep Tayyip Erdoğan birinci səfərini Azərbaycana etdi. Bu çox önəmlidir. Bu tarixi nöqteyi nəzərdən önəmlidir və gələcəyimiz Azərbaycanın baxışı ilə baxsaq, o geopolitik dəyişim sürecindeki həm də Güney Azərbaycan Milli Azadlıq Hərəkatının apardığı fəaliyyət əsasında, çərçivəsində baxsaq, çox önəmlidir. Yeni bir zaman, yeni bir dövr, yeni bir aşama və Milli Azadlıq Hərəkatımızda yeni bir prosesin aparılması məsələsidir. Təbii ki, rejim müxtəlif formada bu təhdidlərini də aparır və bilirsiniz ki, Sayın Əhməd bəyin də səhətində elə o necə deyərlər baş vermiş hadisə bunun nəticəsidir. Yəni apardığımız Milli Azadlıq Hərəkatının o sürecində baş vermiş bir hadisədir. Bunun təbii ki, çox ciddi təfərrüatları olacaq. Gələcəkdə bu haqda hələ çox danışacaq. Bu bir millətə qarşı bir plandır. Millətə qarşı. Bir millətin azadlıq hərəkatına qarşıdır. Və hələ tarix bunu çox yadda saxlayacaq, çox yazılacaq, bu haqda çox danışılacaq. Ve inanıram ki, biz elə bu kadar da sahada bunda, bu meselelerin üstünden geçmeyecek. Çoxları cevap verecek buna. İran Fars faşist rejimi onun terörçüleri da cevap verecek. Bu hafta da söhbət edəcək. Sayın Çingiz Bey, hoş gördük sizi. Çok teşekkür ederim. Bilirəm size de o soyuq deyibdiyi saatinizde de o necə deyirlər problem var. Yani soyuq dəyməkdən dolayı, amma mən minnətdaram ki, zaman ayırdınız, gəldiniz. Biraz söhbətləşəcəyik bu Erdoğan'ın Azərbaycan səfərinin əhəmiyyəti ilə bağlı. Güney Azərbaycanın baxışından, Milli Azadlıq Hərəkatımızın baxışından, yəni bu çox önəmlidir. Bizim baxışımızdan bu məsələlər necə görünür? Çünki Kuzey Azərbaycanda hər halda onu təhlilçilər müxtəlif formada deyirlər, müxtəlif o ortaq müştərək deyək ki, baxışlar da mövcuddur təbii ki, amma biz eyni halda da Güney Azərbaycanda Milli Azadlıq Hərəkatı aparan bir millət olaraq məsələyə baxanda biraz da fərqli fikirlərimiz ola bilər və düşünürəm ki, o vaxtda danışmağımız önəmlidir. Həm də Əhməd bəyin səhəti ilə bağlı bilirsiniz ki, maraqlanan insanlarımız çoxdur, soruşan insanlarımız çoxdur.
Onunla bağlı da biraz məlumat verirseniz minnettar olarım. Buyurun. Ben teşekkür ediyorum. Hürmetli Sadık Bey, değerli izleyicilerimiz de buradan ben salamlayıram. Mene bu fırsatı ayırdığınız için de ayrıca teşekkür ediyorum. Ben icazı verseniz de Ahmet Bey'in sahibiyle bağlı günleri beraber apardığımız bir görüntülü danışıq esasında Ahmet Bey'in sahibiyle bağlı değerli izleyicilerimize bir sıra informasiyaları verin. Ahmet Bey'in sıhhati sevindirici haldır ki, getdikçe daha yaxşıya doğru gedir ve ümit edirik ki, elbette aldığı xəsarət, aldığı fiziki xəsarət həddindən artık ağır ve çetin bir durumdur. Sadece olarak Ahmet Bey'in əzmkarlığı ve iradesi eyni zamanda gösterilen qayğı neticesinde Ahmet Bey'in sıhhati getdikçe daha yaxşıya doğru gedir ve günlerle bizimle aşağı yukarı bir yarım saat müddetinde görüntülü danışlığı apardı. Bu görüntülü danışlıqda da yeniden biz öz sıhhatiyle maraqlanarken Ahmet Bey sürekli olarak milli hərəkat ve onun etrafındaki faaliyetlerimizle bağlı sual ve məlumatlar almak istedi. Kaygılarını, düşüncelerini, fikirlerini bizlere ifade etmek istedi ve bu da özlüğünde o demektir ki Ahmet Bey'in siyasi faaliyetini belli ölçüde, belli zaman kesimi içerisinde belki de düşman fikirleşir ki, engellemeyi bacarıbdı. Ama Ahmet Bey Azerbaycan Milli Hərəkatı ve onun proseslerinin birbaşa içerisindedir. Elə bu xəstə halıyla yine de bu proseslerin içerisindedir ve düşüncelerini, fikirlerini, kaygılarını ve tövsiyelerini bizimle ve değerli milletimizle her zaman olduğu gibi yine de paylaşır. Ahmet Bey sıhhatiyle bağlı bundan artık hadisenin mahiyeti ve proseslerle bağlı daha önce de bildirdiğimiz gibi polisin gizlilik kararı olduğuna göre her şeyin açıklanması bu mərhələdə mümkün değil. Hatta biz özümüz de bir çox meseleleri bilmirik. Ancak bildiğimiz kadarıyla mesele o sanıldığından ve düşünüldüğünden çok daha mürekkep bir meseledir ve bu mürekkepliğin içerisinde çok nezaretli bir araştırma devam edir hadisenin etrafında ve burada hiç şüphemiz yoktur ki bu suikest birbaşa Ahmet Bey obalının apardığı milli siyasi faaliyet ve onun neticeleriyle bağlıdır. Ben hem de Sayın Çingiz Bey, siz çok güzel bir noktaya tokundunuz. Ahmet Bey'in o milli belə deyək de, o gerçekten bir irade vardı ve o bir milletin elə bir ki qayğı keşli iradəsi, yani o qayğıları hələ də ve yani özüyle hem daşıyır hem de der ki sonuna kadar ben bunu aparacağım, heç cürde geri çekilmeyeceğim. Bu çok önemli değil mi bizim milli azadlık hərəkatımız için, bu ifade, bu düşünce? Elbette ki çok önemlidir. En önemli tarafı da məhz ondan ibarətdir ki rejim ve bizim milli hərəkatın bədxahları bu kimi ne bileyim terror olaylarıyla, suikestlerle, bu kimi hadiseleri törederek insanların etrafında bu kimi hadiseleri törederek hiçbir neticeye varmayacaklarını bir daha Ahmet Obalı'nın o əzmkarlığı, o irade, o sergilediği möhkəm duruş, dik duruş bunu açıqca gösterdi ki bizim düşmanlarımız bizimle başara bilmeyecek. Ve hem de Ahmet Bey onun farkındalığını da gösterdi ki bu bir millete karşı yönelmiş bir deyək ki saldırıdır, hücumdur. Ve Sayın Çingiz Bey,
Burada bu millete bu bedeli ödetme siyasetinin herhalde bir karşılığı da olmalıdır ya yok. Nece düşünürsün? Yani bir millet nece karşılığını vermelidir bu meseleye? Bunun bizim harekatımız sivil medeni bir harekettir ve mahiyet itibarıyla sivil medeni hareket olduğuna göre özünün temel ideolojik prensiplerinden kesinlikle vazgeçmesi mümkün değil. Yani biz düşmenin bize karşı sergilediği anti-beşeri, anti-insani davranışları biz sergilemek kimi bir lüksümüz yoktu. Bizim öyle bir şansımız yoktu. Çünkü biz ideolojimizi kimese göre, düşüncelerimizi, davranış tarzlarımızı, mentalitetimizi kimese göre biz bu mentalitetimizden vazgeçebilmeliyiz, düşüncelerimizden ve ideolojimizden vazgeçebilmeliyiz. Ancak bizim bu tipli davranışlara karşı en önemli cevabımız, en doğru cevabımız meksondan ibaret olacaktır ki biz düşmene daha güçlü bir şekilde, daha ciddi bir teşkilatlanma forması ortaya koyarak daha güçlü bir şekilde biz göstermeliyiz ki bu suikastler, bu saldırılar, bu agresif münasebetler Azerbaycan Milli Harekatı ve onun nümayendelerini öz yolundan döndürebilmez. Tam tersine Azerbaycan Milli Harekatı ve onun nümayendelerinin ezmini, iradesini kat kat daha artırır. Yani biz elə bir ki o yolumuzun hansı yol olduğunun dərkindən yola çıxaraq elə o mübarizəmizdə Sayın Əhməd bəyin də dediyi kimi əzimkar olaraq hərəkət etməyimiz bu rejimi və yaxud ümumiyyətlə bizə düşmən biçilmiş bəzi belə deyim də rejim deyim, hər halda çətələr deyim, hər cürəsi var da onların hamısını başa salacaq ki sadəcə və sadəcə Güney Azərbaycanda gedən Milli Azadlıq Hərəkatı ilə hesablaşmaq zorundadılar. Başqa yolları qalmır. Bu istər istəməz proseslər artıq oraya doğru gedir və son ayların proseslərində Azərbaycan Milli Hərəkatı göstərdiyi duruşla bunu açıq bir şəkildə ifadə elədi ki, heç bir prosesin, heç bir siyasi prosesin tərkib hissəsi deyildir. Hər hansı bir siyasi proses bunun hədəflərinə və mənfəətlərinə cavab vermirsə, bunun maraqlarına cavab vermirsə, o prosesin nə yanında, nə eşiğində, nə içərisində heç bir yerində deyildir. İran adlanan məkanda millətlərin milli mübarizəsi var. Bu milli mübarizə tanınmadıqca, bu milli mübarizə rəsmiyyətlə qəbul edilmədikcə, milli hərəkatlar daha güclü bir şəkildə özünü diktə eləməyə çalışacaqdır, özünü tanıtdırmağa çalışacaqdır və özünü qəbul edətdirməyə çalışacaqdır. Bunun ayrı bir yolu yoxdur. Yanlış. Sayın Çingiz Bey, keçək mövzumuzun... Çok özür istedim. Bu sözü mən bitirim. Keçmişdə olan səhvləri bizdə olan informasiyalara görə öz hətta ideoloji sistemlərini, öz düşüncə tərzlərini, öz mentalitetlərini ayaq altına alaraq bir sıra dairələrin, bir sıra qüvvələrin, bir sıra qaranlıq çətələrin, odaqların biz bir sıra davranışlarına şahid oluruz. Keçmişdə buraxılan davranışlara şahid oluruz. Bunu götürdüm, onun yerinə onu gətirdim. Sanki oyuncaq oynadılar. Millətlərin taleyi kimsənin oyuncağı deyil. Gedib filan mollanın filan nümayəndəsi ilə və ya filan səltənət çevrəsinin filan nümayəndəsi ilə oturub danışıq apararsan və deyərsən ki, mən İranın bütün problemlərini həll elədim. Bu bölgədə
bu bölgede milletler meselesinin milletler meselesini göz ardı edildiğinde milletler meselesi göz ardı edildiğinde hiçbir problem öz halini tapabilmez. Ben burada Çingiz Bey hem de mevzumuzun esas meselesi Sayın Recep Tayyip Erdoğan Türkiye Prezidenti'nin Azerbaycan seferiydi. Bu sefer çok hoş karşılandı. Azerbaycan Prezidenti tarafından onun birinci hanımı Mehriban Hanım tarafından. Yani sefer çok samimi, çok geniş, o necə deyirlər, təsirlər bıraktı. Bu sefer hem de Azerbaycan ve Türkiye'nin qələbəsi kimin bir yani gösterme mümkündür mi bu seçki proseslerinden sonraki seferde biz gördük ki hem konsert programında çok güzel o deyir musiqilər səsləndi, o musiqilər alqışlandı, ayaq üstündə çırpınırdı, Qara Dəniz oxundu. Sayın Recep Tayyip Erdoğan'ın sevdiği musiqilər səsləndi, milli məsələlərimizlə bağlı olan məsələ, o necə deyirlər, musiqilər bizim o tarixi, mədəni dəyərlərimizi, irsimizi özündə əks etdirən musiqilər və digər o siyasi bəyanatlar haqqında da danışacaq. Ümumiyyətlə, bütövlükdə bir giriş eləyək bu səfərin ümumiyyətlə, o mahiyyətini biraz danışaq, həm də Güney açısından. Çünki İran adlanan ölkədə səhərdən axşama təbliğat bu idi ki, artıq o Erdoğan məsələsi həll olunursa, burada Zəngəzur da, o birisi də, bu birisi də, hamısı bir dəfəli bükülüb qoyulacaq qırağa və yeni bir hadisələr, yeni bir olaylar başlayacaq. Buyurun. Teşekkür ederim. Burada çok güzel bir noktaya işaret ediniz. Azerbaycan için çok önemli olan, Azerbaycan için çok önemli olan çok özür dilerim, musikilerin seslendirilmesi, Türkiye için, Türkiye Cumhuriyeti Prezidenti için çok önemli olan sevdikleri, musikilerin seslendirilmesiyle yanaşı, eyni zamanda Azerbaycan'ın güneyinde çok fərqli bir məna yükü olan, çok önemli bir mənalı daşıyan, çok önemli bir məna yüküne sahip olan bir mahnı orada seslendirildi. Aylaçın mahnısı. Araz üstü, buz üstü, kebap yanar, köz üstü. Bunun Azerbaycan'ın güneyinde olan insanlarımız bunun məna yükünün ne kadar önemli olduğunu çok yaxşı bilirler. Ve orada biz gördük ki, Azerbaycan'ın güneyi ve Azerbaycan'ın güneyinin düşünceleri, kaygıları, səliqələri ve arzuları hiç de yabana atılmır. Tam tersine Azerbaycan'ın güneyi de bile bu iki cumhur başkanının görüşünde Azerbaycan'ın güneyi de yine orada var. Bu meselenin bir tərəfi. Ümumiyyətlə bu çoxu zaman bir rəsm halını alıbdı ki Türkiye Cumhuriyeti'nin prezidenti veya daha önceler başbakanı ilk önce Kuzey Kıbrıs Türk Cumhuriyeti'ne gedirdi ve daha sonra Azerbaycan'a da geldi. Ama bu defaki görüş kesinlikle bir protokol görüşü zadı değildi. İçinde çok özel mənaları barındıran, içinde çok önemli mesajları taşıyan bir görüşüydü. Necə ki görüşün davamında da biz bu mənaları ve mesajları orada görür. Her şeyden önce bunu siz de çok doğru olarak vurguladınız ki burada seçim sadece Türkiye Cumhuriyeti'nde gitmedi. Ses verme sadece Türkiye Cumhuriyeti'nde gitti. Hem de Azerbaycan Kuzeyli ve Güneyli.
bu seçimlere odaklandı ve bu seçimlerde bizim bilmeyen olarak fikrimiz Azerbaycan'ın güneyinin ve kuzeyinin. Bu ekseriyetinin bilmeyen olarak bir fikri var idi ki, projeler Türk'ün güçlenişine, Türk'ü güçlenişe götüren, Türk dünyasını güçlenişe götüren projeler Mehmet Erdoğan'ın ve İlham Aliyev'in önderliğinde daha mühkem, daha güçlü bir şekilde devam edecekti. Dolayısıyla bu seçimlerde Azerbaycan da, Azerbaycan bütün olarak Azerbaycan da bu seçimlerde özünün tarafını müəyyənləşdirmişdi. Ancak karşı taraf da vardı. Karşı taraf da vardı. Demek olar ki, o karanlık güclər, o karanlık güc odakları öz ideolojilerini de çeyinleyerek, öz ideolojilerini ve iddia ettikleri değerleri de ayaklar altına alarak, ayaklar altında sürüyerek demokratiya anlayışlarını, milletlerin iradesine ve seçimine hürmetle yanaşma anlayışlarını, beynəlxalq hukuk normaları ayaklar altına alarak Türkiye Cumhuriyeti dahilinde bir siyasi çevrilişin baş vermesine ön ayak oldular. Ve Azerbaycan-Türkiye Birliği bu seçimlerde bu karanlık güclere hem de kalıp geldi. Bu karanlık güclerin isteğine, iradesine kalıp geldi. Neydi bunların istedikleri ve iradeleri? Bundan ibaret idi ki, bölgemizde başlanan çok ciddi bir geopolitik değişim var. Bu değişim artık Gərbin veyahut Şərqin iradesinden asılı olmayarak gerçekleşmektedir. Ve bu değişimi, bu geopolitik değişimi Azerbaycan ve Türkiye birlikte önderliği edilir, rehberliği edilir ve bu projenin aparıcı kuvvetine çevirir. Bunun önünü kesmek için böyle bir Türkiye'de değişimi arzuladılar, hedeflediler. Çevrilişi, böyle adını koyak bunun, çevrilişi hedeflediler ancak hoşbeklikten nail olabilmediler. Ve bu bakımdan Recep Tayyip Erdoğan'ın bu gelişi, Azerbaycan'a bu gelişi heddinden artık önemli, heddinden artık menalı ve bir şeyin ifadesiydi. Bütün karanlık güclere rağmen atladılan projeler eyniyle devam ettirilecek ve Türkiye'deki seçim boşluğundan istifade eleyen bir sıra kuvvetler, o cümleden adını çektiniz Fransa, o cümleden İran, o cümleden Rusya, ismen belli ölçüde Rusya ve Ermənistan'daki Rusperest ve separatçı kuvvetler, bu boşluktan istifade ederek bir şeyler elemeye çalıştılarsa da artık hamısının planları suya düştü. Hamısının planları suya düştü ve artık Türkiye bunu iki lider de verdikleri mətbuat konferansında çok böyle konkret çizgilerle çok açık bir şekilde vurguladılar ki neleri devam ettirecekler ve ne şekilde devam ettirecekler, hansı əzm ve iradeyle devam ettirecekler ki söhbətimizin devamında bunlara toplayacak Allah. Çingiz Bey, ben icazı istedim hem de sayın yani o mətbuat konferansından bir bölümü sizinle hem de milletimizle paylaşaq. Bu sayın Recep Tayyip Erdoğan'ın o danışdığından. Bu çok önemlidir. Sizin de çok güzel şekilde vurguladığınız məqam. Bu bölgenin değişimi hansısa Qərb gücləri, Şərq güclərinin əmri ilə, nə bilim, projələri ilə, istəyi əsasında deyil, bu bölgə
bölgede değişimin aparıcı gücü, müellifi Azerbaycan ve Türkiye'dir. Ve tabii ki o meseleye bir yeni bakıştan da bakmak olarak Sayın Recep Tayyip Erdoğan'ın o danışığıyla. Ben istiyordum onu efire vereyim. Sayın yayın otağındaki dostlarımız onu efire versin. Biz onu milletimizle bir paylaşaq. Sonra o istiqamette bazı suallarımız olacak ve bu konuda danışacağız. Ya video hazırdırsa birlikte izleyelim. Buyurun. Bütün bunların yanında savunma sanayinde atılacak adımlar büyük önem arz ediyor. Ve savunma sanayinde atacağımız adımlarla birlikte işin savunma sanayi bölümünün yanında bir de eğitimi konusunda da üzerimize düşen görevler var. Bu görevleri bugüne kadar nasıl yaptıysak bundan sonra da yine aynı şekilde yapmaya devam edeceğiz. Ve çok çok önemli alanlardan bir tanesi de özellikle şu anda özel sektörümüzün burada attığı adımlardan tarım hayvancılık bu alanlarda müşterek bir çalışmayı başarıyla yürütüyor bizim firmalarımızda. Bunun yanında yine aynı şekilde ulaşımda, ulaştırmada şu anda Türk müteahhit firmaları gerçekten Azerbaycan'da başarılı altyapı, üst yapı çalışmalarını gerçekleştiriyorlar. Bu bizi ayrıca mutlu ediyor. Tabii Şuşa bildirgesinde olduğu gibi oradan da o beyannamenin içeriğinde neler varsa bu beyannamenin içeriğini de inşallah bundan sonraki süreçte başarılı bir şekilde gerçekleştirmeye, devam ettirmeye olan inancımız tamdır. Bunda da taviz yok. Tabii en çok üzerinde durduğumuz ve bizim de hassasiyetimizi içeren Zengezur olayı. Bu Zengezur konusunu inşallah süratle halletmemiz halinde de tabii bu bize iki önemli adımı kazandıracak. Gerek karayolu noktasında, gerek demiryolu noktasında atılacak adımla buradan Iğdır, Nahçıvan buralara gidiş konusunda Türkiye'nin Nahçıvan'la olan bağlantıları çok daha güçlü bir hale inşallah gelecek. Bu da bizim tabii ayrıca bir bu bağlantıların olması Türkiye-Azerbaycan arasındaki bu ilişkilerin güçlenmesine vesile olacaktır. Zira yol medeniyettir. Eğer yolunuz varsa medenisiniz. Yolunuz varsa medeniyeti yakalamışsınız. Eğer yol yoksa hiçbir şey yok. Ve şu anda Azerbaycan'ın da özellikle bu savaşlardan sonra hassasiyetle üzerinde durduğu en önemli konu altyapı noktasında yollardır. Ve bunlarla birlikte özellikle de şu anda bundan önceki gelişimde de gördüm. Yani bütün tüneller, viyadükler bunlar Azerbaycan'ın nedenli bu savaştan sonra gerek bir gerekse iki bu Karabağ savaşlarından sonra nasıl geliştiğini, nasıl gelişmekte olduğunu en güzel şekilde ortaya koyuyor. Ve tabii biz bunları bizzat gördükçe de iftihar ediyoruz. 20 sene önceki Bakü'yü düşünüyorum ve şu anda da Karabağ'ı düşünüyorum. Ve bütün bunlarla süratle 30 yıldır bu Minsk üçlüsü nasıl buraları oyaladı? Bunu da görmenin talihsizliğini yaşıyoruz. Çok oyaladılar. Adım attırmadılar. Ve işte kendi göbeğinizi kendiniz keserseniz adımı atarsınız.
Ve bunu başardılar. Sağ olsun İlham kardeşim. Milletçe bunu başardı. Ve şimdi de bu yere gelindi. Bütün mesele demek ki kararlı olduğunuz zaman, inançlı olduğunuz zaman neticeyi alırsınız. Ve Azerbaycan da bu neticeyi aldı. Şimdi tabii önümüzde atılacak bazı adımlar var. İnşallah bu adımları da başarıyla attıkça Azerbaycan şu andaki mevcut nüfusuyla da daha da tabii ileri gidecek. Benim biliyorsunuz nüfus. Bəli, bu çok önemli söhbət idi. Mən çalıştım siz değerli milletimizlə paylaşım. Və eşidəsiniz. Bizim milli azadlıq hərəkatımızın yönü, istiqaməti, apardığı təşkilatlanma süreci Fars mərkəzli opozisyonların fəaliyyətlərindən Cumhuri İslaminin oyunbazlığından aslı olan məsələ deyil, olmamalıdır. Bizim milli azadlıq hərəkatımızın ayarlanması, təşkilatlanma formatı, gəlişmə istiqamətləri Türk dünyasına yönəlik olmalıdır. Çünki o proseslər, Türk dünyasında cəryan eləyən proseslər, baxın görün nə qədər təməl, əsaslı proseslərdir. Sayın Rəcəb Tayyip Erdoğan'ın çıxışında hərbi sənayedən tutun, yolların çəkilməsi, alt yapılı işlərin görülməsi, kənd təsərrüfatı, turizm, maldarlıq, su, çevrə, çevrənin o yenidən necə deyərlər, bilirsiniz də Azərbaycanın əsas projelərindən o azad olunmuş bölgələrdə, şəhərlərdə təmiz çevrə, yəni ətraf mühit, mühitizisti təmiz saxlamaq. Ona görə də ağıllı kəndlər qurulur, qurulan ya salınan o şəhərlərdə, kəndlərdə yeni texnologilərdən istifadə olunur. Zibillərin, o tullantıların necə enerjiyə dönüşdürülməsi, təmiz enerjidən istifadə, günəş enerjisi, külək enerjisi və bunun fonunda Ermənistanın deyək ki, Araz çayını, suları zəhərlətmək üçün hansısa zavodların, fabriklərin tikməsi, o tikdiklərindən bütün o tullantıları, zəhərli maddələri Araz çayına axıtması məsələsi. İndi də Naxçıvana yaxın bölgədə, həm də güneyə yaxın bölgədə yenə də zəhərli kimyəvi o istehsalı olan, məhsulları olan zavod tikir Ermənistan və onun da bütün zəhərləri, tullantılarını Güney Azərbaycana, Araz çayına axıdacaqlar. O tərəfdən də Ərdəbildi, Muğandı, o bölgələrin hamısında insanlarımızın həyatı təhlükədədir. Baxın, biz nəyin fərqində olmalıyıq, onu çalışdım Sayın Rəcəb Tayyip Erdoğan'ın söhbətlərində siz görəsiniz. Şuşa bəyannaməsi və onun içərliyinin doldurulması, Şuşada Türkiyənin konsulluğunun açılması, yol mədəniyyətdir, Türk mədəniyyətinin yenidən çiçəklənməsi məsələsi və Fars faşist rejimi, onun əlaltıları, onun o necə deyirlər tullantıları, onun ona bağlı terörist qruplarının apardığı fəaliyyət də bu ki, nə olursa olsun Zəngəzur olmamalıdır, bunu gecikdirməliyik, başa salmalıyıq Paşinyana, o ermənilərə filana ki, nəyi bacarırsınız eləyin, kimin əliyindən elərsiniz eləyin, bu iş geciksin, imkan verməyin. Zəngəzur yolu açılsın, mədəniyyətimizin birləşmə yolu açılsın. Güney Azərbaycan Milli Azadlıq Hərəkatı buna görə məsələsini harada axtarmalıdır, buna görə milli hərəkatını hansı istiqamətdə qurmalıdığını bilməlidir. Bax, bu verilişin amacı budur həm də.
Sayın Çingiz Bey, nece değerlendirdiniz? Ben fikirleştim, hem de siz olabilsin ki tekniki sebepten o videonun sesi size gelmedi. Bilirim ki bakmışsınız. Ama biraz da tekrarladım ki o mevzunu etraflı olarak biz danışaq. Bir de bir mevzu var idi Sayın Erdoğan, Azerbaycan'ın deyək ki o cəmiyyəti ilə bağlı. Deyirdi ki, bunun sayının artırılması məsələsi. Ona da fikrinizi deyin, zamanımızı nəzərə alaraq, həm də sizin səhətinizlə bağlı istəmirəm vaxtınızı çoxalan bu bölümdə. Buyurun. Bəli, təşəkkür edirəm. Bu çox önəmli mesajlar verildi bu görüşdə hər iki lider. Həm Türkiyə Cumhuriyyəti prezidentlərdən, həm Azərbaycan Cumhuriyyəti prezidenti çox önəmli mesajlar verdiler və mesajların təməlində yatan məsələ məhz bundan ibarət idi ki, bugünə qədər başladılmış və tamamlanmamış projelerin üzərində ısrarla duracaklar. Çünki Azərbaycan Respublikası Prezidenti bunu çox açıq bir şəkildə ifadə elədi ki, bu projeler bölgədəki təhlükəsizliyin və səbatın garantisidir. Türkiye və Azərbaycan işbirliği bölgədəki təhlükəsizlik və səbatın garantisidir. Və bu sadəcə Türkiye Cumhuriyyətinə və yaxud Azərbaycan cəmiyyətinə bir mesaj deyildi. Həm də Güney Azərbaycan insanına bir mesaj idi. Həm də Güney Azərbaycan insanına bir mesaj idi ki, bu bölgədə sabitlik və refah istəyiriksə burada Türkiye, Azərbaycan və ümumiyyətlə Türk dünyasının inteqrasiyası prosesinin içərisində fəal iştirak eləmək lazımdır. Bu məsələnin bir tərəfi. Burada bütün dünyaya bir mesaj verildi. Bütün dünyaya deyildi ki, bu bölgədə təhlükəsizliyi və sübatı biz istəyiriksə, Türkiyə və Azərbaycan əməkdaşlığından, müttəfiqliyindən artıq bizimki əməkdaşlıq səviyyəsindən çox-çox ötələrdədir. Azərbaycan və Türkiyə iki müttəfiq dövlətdir və o ifadə çox doğrudur ki, tək millət iki dövlət. Dolayısıyla bu birliktelikten, bu ittifaktan, bu müttefiklikten korkmamalıdır dünya. Bu ister istemez bu birliktelik, ister istemez dünyanın enerji tehlikesizliğini en önemli bu dəqiqə Qərb üçün özellikle ve Şərq üçün, aynı zamanda Çin üçün enerji ve ticaret güvenliğini sadece Azerbaycan ve Türkiye işbirliği ve Türk dünyasının büyük ölçüde integrasiyası temin edecek. Dolayısıyla burada mesaj verildi ki buradan korkmayın. En önemli mesajlardan birisi bundan ibaret idi ki daha önce başlatılmış projeler sadece hedef götürülmüş yeni dövrede yeni projeler ve yeni işbirliği ve faaliyet birliği sahaları ortaya çıkarılmaya çalışıldı ve çalışılır. Bilirsiniz ki çok büyük bir heyetle gelmişti Sayın Recep Tayyip Erdoğan ve bu işbirliğinin ve bu işbirliğini genişlendirmenin temellerini atmak bunların esas hedeflerinden birisiydi. Bunu büyük ölçüde temellerini attılar. Mesela hamımız bilirik ki hərbi sahədə çox ciddi əməkdaşlığı var Azərbaycanla. Türkiyənin savunma sənayesi sahəsində çox ciddi əməkdaşlığı vardı. İqtisadi sahədə, energetika sahəsində və s. Bu sahələrdə çox böyük ciddi əməkdaşlıqları var idi. Bu sahələrə elm sahəsini, texnoloji sahəsini və digər sahələrində əlavə edilməsini bunu açıq bir şəkildə göstərir ki, Türkiyə Cumhuriyyəti artıq üzünü Avropa Birliyinə deyil, Qərbin o qaranlıq odaqlarına deyil, artıq öz doğmalarına doğru çevirdiyini açıq bir şəkildə göstərir və
burada sadece Azerbaycan Cumhuriyeti değil, kazanan Azerbaycan halkı veyahut Azerbaycan Cumhuriyeti değil, burada hamı kazanır. Kazakistan'ın neftinin Azerbaycan üzerinden ihracı ve Azerbaycan ve Türkiye üzerinden ihracı artık başladı. Çok büyük bir hadisedir. Hem Kazakistan, yani Kazakistan'ı sadece Rusya'ya ve Çin'e bağlı olmaktan kurtaran en önemli projelerden birisiydi ve birbaşa Türk dünyasının ortasından geçen bir proje. Yani bu projelerin devam etmesi, bu layihelerin devam etmesi artık ortak iradedir. Bunu basın toplantısında da açık bir şekilde ortaya koydular. Sahalar üzere, müxtəlif sahalar üzere əməkdaşlıq ve işbirliğinin genişlendirilmesi diğer önemli sahaydır ve bir tane bir mesele belki dikkatlerde çok dikkat edilmedi. Ama en önemli dikkat edilmesi gereken meselelerden birisi bundan ibaret idi ki, Sayın Recep Tayyip Erdoğan dedi ki, ifade eledi ki, Zengezur layihesi artık gecikmeyecek. Zengezur layihesinin artık geciktirilmesine imkan vermeyecek. Ve hatta bu layihenin geciktirilmesinde suçlu olanın Ermenistan değil, birbaşa İran olduğunun ifadesi de yer almaktadır. Yani sorumluluk, özür istedim Çingiz Bey, zamanımızda sorumluluk təxribat, maneçili İran adlanan ölkə tərəfindən isə bədəlini de ona ödətdirəcəklər. Belə baxalım. Yani bunu açık bir şekilde ifade etti ki, biz buna artık imkan vermeyeceğiz. Yani bu o demektir ki, kənarda gedib kiminle ne kimi alışverişler içerisinde olurlarsa olsunlar, artık Türkiye Cumhuriyeti'nin ve Azerbaycan'ın iradesi Zengezur dəhlizinin açılması ve bunun açılmasını engelleyen maniyelerin ortadan kaldırılmasına yöneldir. Ve burada açık bir şekilde ad çehmetten de imtina etmektir. Çingiz Bey, orada yani son bir dəqiqə, iki dəqiqəmizi də kullanaq. Burada belə bir ifadə var idi bu. Sayın Erdoğan deyirdi ki, Azərbaycanın cəmiyyəti bir 5 dəfə də, yəni artmalıdır, indi 5 nəfər olmalıdır hər ailədə uşaq kimi, yəni bu məsələni bu cür qoydu. Amma o cəmiyyət artımına baxanda Kuzey Azərbaycan 10 milyondur, Güney Azərbaycanda da 40 milyon var və bu cəmi 50 milyon eləyir. Sizcə buna bir işarə var idi mi o sözün dolayısıyla? Əslində Azərbaycanın demografik baxımından inkişaf etdirilməsi və bölgədə həm də demografik baxımından bir güc, ciddi bir gücə çevrilməsi əlbəttə ki məqsədə uyğundur və bu başladılan projelərə əsasən, projelerin büyüklüğüne, genişliğine əsasən bu demografik sahədə də gücün ələ keçirilməsi və güc oluşturulması həddindən artıq önəmlidir. Amma bu güc oluşturarkən əlbəttə ki bu demografik gücün qaynaqlarına çox ciddi diqqət yetirilməlidir. Azərbaycan cəmiyyətinin demografik güc qaynaqlarını demək olar ki, %20-sini bu dəqiqə milli idealımızın, milli dövlətçiliyimizin hədəflərinə doğru yönəldə bilibdir. Hələ %80-nin potensialını bu sahəyə yönətmək də əlbəttə ki bu daha çox sivil toplum örgütlərinin işi olmalıdır ve
Biz bunu Azərbaycan dövlətçiliyinin hədəflərinə doğru yönetmeyi biz heç şübhəsiz ki bacaracaq. Bunu həm də Azərbaycan prezidenti dəfələrlə vurğulayıbdır ki, yəni Azərbaycanın bugünkü respublikasının ərazisindən kənarda 40 milyon Azərbaycanlı var. Yəni həm də Azərbaycan prezidenti dəfələrlə bunu yüksək tribunalardan bildirib ki, Azərbaycan dövlətinin o ümumiyyətlə bütün təməl politikası, təməl siyasəti 50 milyona yönəlik bir siyasət olacaq. Bunu bilirəm zaman yoxdur, amma mən bunu ən azı başlıq kimi Sayın Çingiz bəy deyim ki, yəni bayaqları mən söhbətimdə dedim ki, bizim azadlıq hərəkatımız Güney Azərbaycanda gərək hansı proseslərin içində özünü görsün və o proseslərin içində təşkilatlansın anlamını yenidən düşünsün. Siz necə baxırsınız? Yəni o mənadakı artıq biz regionda gedən gerçəklikləri görməliyik. Buyurun. Burada bəy iki dənə yol var. İki dənə yol vardır, açıq bir şəkildə görünür. Ya bu geopolitik dəyişimdə Türk dünyasının rəhbərliyi etdiyi, Türk dünyasında Türkiyə və Azərbaycanın rəhbərliyi etdiyi bu inteqrasiya siyasətinin bir parçası olacağı Azərbaycanın güneyi olaraq və bütün potensialımızı Azərbaycan dövlətçiliyinin hədəflərinə yönəldəcəyik ki, qurtuluşumuz oradadır. Ya da bu prosesin, bu inteqrasiya prosesinin eşiğində qalıb və İran-Fars dövlətçiliyinin davamına bir şəkildə sakit qalaraq da xidmət edəcəyik. Ancaq Azərbaycanın güneyindəki insanımızın hədəfi və iradəsi məhz bu inteqrasiya prosesinin, Türk dünyasının inteqrasiya prosesinin içində fəal iştirak etmək, buna demografik, siyasi və digər sahələr üzərə güc aşılamaq niyyəti var, iradəsi vardır. Azərbaycanın güneyi, 40 milyonluq Azərbaycanın güneyi özünü Azərbaycan varlığının önəmli bir parçası olaraq görür. Önəmli bir parçası olaraq görür və Azərbaycan dövlətçiliyini Azərbaycanın bütün coğrafiyasında bərqərar etməyi hədəfləməkdədir. Çox təşəkkürlər Sayın Çingiz bəy. Bu çox önəmli mövzulardır. İndi biz zamanımızı nəzərə alaraq təbii ki bunu növbəti verilişlərdə danışacağıq. Bizim Milli Azadlıq Hərəkatımızın bir sıra təməl gerçəklikləri var. Artıq o sürecin üzərində iş aparmaq çox vacibdir və hesab edirəm ki bu prosesin içəridən başlanılması yeni bir o hərəkatımızın gücünə güc qatacaq və mən bunu bizim dəyərli milli faallarımızdan, içəridəki dostlarımızdan da gözləyirəm və bilirəm ki, bu istiqamətdə atılacaq çox addım var. Elə olanda biz hər şeyimizi qoruya biləcəyik, çevrəmizi qoruya biləcəyik. Son vaxtlarda Araz çayının o cür zəhərlənməsi o gerçəkdən yol verilməzdi. Azərbaycan güneydə icazə verməməlidir ki, Ermənistan və İran adlanan ölkə iş birliyi aparıb Azərbaycanın coğrafi ərazisini o şəkildə zəhərləsin, millətini o şəkildə, necə deyərlər, xəstə və bir sıra xəstəliklərə düçar etsin. Düşünürəm ki, bundan bağlı ciddi addımlar atılacaq. Amma növbəti verilişlərdə bu haqda danışacağıq. Bir ara alaq, aradan sonra ikinci bölümdə siz dəyərli millətimizlə birlikdə olub söhbətləşəcəyik. Buyurun.